Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəri Binəqədi yolunun üstündən 300-400 metr məsafədə 4 sot yarımın içində şəxsi inşa olunmuş 4 otaqlı tam təmirli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərdə çatdırıram, evi ev sahibi özünə şəxsi inşa elətdirib, ev sahibi özü ustadır, özünə inşa elətdirib. Evin keyfiyyətində problem yoxdur, hörmətli izləyicilər. Demək, bura həyət yanı sahəsidir. Gördüyünüz kimi, həyəti burada boş torpaq sahəsi var. Əlavə də evin qabağında burada ev sahibi yay üçün mətbəx tikmək istəyib. Sadəcə yarımçıq qalıb. Bunu alan adam özü tamamlaya bilər. Gördüyünüz kimi burada da əlavə oturmaq üçün əlavə boş yerlər var. Keçən indi evin arxa tərəfi ilə tanış olağın. Arxasında da bar vermək üçün ağaclar əkilib. Gördüyünüz kimi buradan da keçirik evin arxa hissəsinə. Burada həyət yanı arxasında həyət yanı bağ salıb özü üçün. Gördüyünüz kimi meyvə ağacları da əkilib. Burada evin arxa tərəfinə də keçmək mümkündür. Gördüyünüz kimi yan tərəflərinə də açıqdır. Evin hər tərəfi qurqaboy açıqdır. Qoşadaşdan inşa olunub. Burada da artıq əşyaları yığmaq üçün balonları... Belə artıq əşyalı yığmaq üçün belə bir kladovka yaradı. Burada əlavə də istəsəniz toyuqcuzə da saxlaya bilərsiniz, hörmətli izləyicilər. Yəni, ev sahibi özü üçün şərait yaradıb. Gördüyünüz kimi burada bağı, bağçası 4 sot yarım içində inşa olunub. 6-7 daş üstündə, kürsüdə tikilib. Bax, burada zirzəmi hissəsidir. Bax, burada da yenə əlavə artıq əşyalar yığım. Nəmişdir, yorum mən, ərazidir, qupquru ərazidir. Evdə bir dənə nəmişdir, yoxdur. Keçən indi evin içi ilə tanış olağın. Burada giriş darbazasıdır. Gördüyünüz kimi geniş giriş darbazası var. Təxmini 3 metrdən çox olar, hörmətli izləyicilər. İndi daxil oluruq buradan evin içinə. Ev sahibi indi buranı bir dənə özü düzəldib verəcək. Yuxarıda burada bir dənə işlər qalıb. Üngülvari işlər qalıb. Buranı da tamamlayıb özü verəcək. Aşağısı bura istipoldur. Giriş hissəsi. Bax, kombi sistemləri hamısı hazırdır. Buradan daxil oluruq. Buradan birbaşa. Bu ayaq altı bura istif oldu. O tükümədə. Burada sanuzeldir. Gördüyünüz kimi burada bir hamamdan santar qovşağı ikisi bir yerdədir. Təmiri vəziyyətdədir. Buradan da daxil oluruq. Evin içinə. Hörmətli izləyicilər, bax, gördüyünüz kimi ev təmiri vəziyyətdə, ev sahibi özünə təmirlətdirib, kombiləri evin üstündə qalır, bunu da nəzərdə çatdırırım, mətbəx mebelləri evin üstündə qalır, ayaq altları parşetdir, hörmətli izləyicilər, poldur, parşetdir, bunu da nəzərdə çatdırırım. Keçirik burada birinci mətbəxlə tanış olağın, gördüyünüz kimi bura mətbəx hissəsidir. Buranın da təmir qaydasında mətbəx mebelləri evin üstündə qalır, kombilər evin üstündə qalır. Ayaq altları yenə bax parket, evdə bir dənə səsküyü yox, çip evdir. Ev sahibi özünə inşa elətdirir üçün evi özünə təmirləyib. Burada qonaq otağıdır, təxmini 4-ün 6-ya 24 kvadratlı bir qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı tam geniş, rahat, əlverişlidir. Burada sağ tərəfdə bir balaca bir uşaq otağıdır. Xudmanı bir uşaq otağıdır. Bir yataq otağı da burada. Təmiri qaydasında. Gördüyünüz kimi evin bütün pəncərləri açıq, havalanma uyğun. Bütün pəncərlərdən evin içində işıq düşür, hörmətli izləyicilər. Burada da bir yenə də bir 16 kvadratlıq bir yataq otağıdır. Buranın otaqları tam təmir vəziyyətdə. Gördüyünüz kimi bax, hələ əlavə də otaqlarda 2 dənə aksesuarlar qoyub ev sahibi ki, evin istiliyi, temperaturu yaxşı olsun. Buradan da ətraflı çəkirəm. Gördüyünüz kimi evin təmirləri qaydasında. Hörmətli izləyicilər, kimlərsə evlərini satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlasın. Evlərin satılmağına köməkliyi göstərə bilərik.
YouTube'da ses al əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlərin kodlarını götürmək yadda çıxmasın, hörmətli izləyicilər. Hər cür qiyməti əlimizdə evlərimiz var. Bir-bir çəkib qoyuruq, hörmətli izləyicilər. Vaxt olduqda çəkib qoyuruq. Başdakı nömrəyə əlaqə saxlayın. Çəkmədiklərimizi də sizə göstərə bilərik. Hörmətli izləyicilər, bir evin start qiyməti 93 min manat 4 sot yarımın içində şəxsi inşa olunmuş bir həyət evidir. Real alıcı olsa endirim olmağına olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz, sahibi ilə danışacaqsınız. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa da Allah xeyrin versin. Amin.